yazmışam ki, latınca yazamıyorum. Şimdi orada ben başlasın. İkisini de bilirim. Yaz kirilce, latınca. Mağa tergi yok. Gözlüyorum ben. Yazıram. Yazırsan? Gözlüyorum yazır. Eşli sen yazırsan? Belki bir anekdot danışım ona kimi sen yazsan. Danışıver. Beni kılmaz. Bir gün bir tane kasıp kişi olur, yazıksa başa yazır. Çok kasıp olur da gelir semet taşıyır, ne bileyim su taşıyır komşulara da da kehpik karartı yazanda kehpik patent düz. Bunun da bir oğlu olur. Kabağına meslek koyu ki bunu okutturacağım, hayır yoktur. Bunu ben okutturacağım. Göre kişiye bak mırtlı. Bu başlayır ne bileyim ha. Gelir salpetka taşıyır su kazanır, tereski satır edir, yazır. Oğlunu okutturur da ağır ediyor oğlunu. Oğlunun meslete imtihan verir. İmtihanın cevapları çıkan günü atas gel diyor ki, valla kurban olur. Sen özün bilirsen de ben yememişen gezdirmişem. İçmemişen içizdirmişem. Başa düşün. Beni döyüfləyə döyülmüşəm. Hamısı nəyə görədi oğul? Sağa görədi ki, sən bugün ağırlı olasan, adam olasan. De görün mənə, nə qədər xalıyırmışsan? Oğul da belə genəlir, qadir ay ata. Bu imtihanda 3 nəfər 700 bal yığır. Onun biri də qaqandı. Atasına deyəndə, atası nə təsirli? Qulaqlayır oğlun ki, qurban olaraq sağa. Sən mənim oğlumsan. Oğul da deyir, yox, sən mənim atamsan. Onu qıdaqlayır öpür, oğlunu qıdaqlayır öpür. Atasını sevinsin, rəy partiyir elə qulağı görür oğlunu. Oğlu bilmir sevinsin, imtihanı verib keçib bilmir. Ağlasın, atas ölüm, aykılmaz. İmtihan günü, günün üstündə də yayatsın. Adam ölər, qurban olur. Ölər adam. Mən nəyə anikdotu, drama deyə bu, Dramada deyilir, bu oğlu yoxdur, avaran bir avara. Bu 50 bal yığır, yalandan deyir. O imtihana hazırlaşan pulları da gedir qızlara diskoteka xərcləyir. Tanıyıram da bilirəm də kim deyirsən, sən dırxor olur. Bu, ona görə ki, qalım sən, gələ bu, get bu dərmanları al, gələ. Yaxşı, başlanıcı buradır, o tərəfdir. Hələ hamısı da, hər yeri dərman var, yeri. Sən qız verən ağır yoxdur, səhv. Nə tərməyəm, qanımı qaralsın.